bildirəm. Nə bilim, bəzən hüquqi məsləhətlər verirəm, bəzən gedişatda səhv gördüyüm yolları göstərirəm və heç kimə də pisi eləmirəm mən. Əksinə, yaxşılıq eləyirəm. İndicə baxıram Salyanın Fəzail Ağalmalını daşqalaq eləyibdir o qovunlar. Əşi, Allah kəssin heylə deputat olmağı. Allah kəssin heylə deputat olmağı. Heylə deputat olmaqdansa, valla ölüm min dəfə yaxşıdır. Abırlı, ismətli, həyalıdır. Nəyə lazımdır bunlar? O iki nəfər polis mayorları olmasaydı, oraya yığışmış o Salyandakı o kütlə, and olsun Allaha, Fəzailin daşla vurub başın yaracaqdılar. Görürsünüz də, gözünüzün qabağında da internetdə paylaşıblar. Hərçəndi, 10 il bundan qabaq Ağdamda da daşla vurub başı yarılan oldu. Amma yenə abur olmadı. Yenə deyir ki, mən deputat olacağım. Nə olub sizə? Sizi həqiqətən bu millət bezib əlinizdən. Əlinizdən bezməsələr. Sizi o görüşə gedirik deyib getdiyiniz yerlərdə heyləs ölünüzü, dirinizi, yedi arxa dönənizi söyə-söyə qonmazlar. Yaşamayın da bu ölkədə, bir kişi qeyrəti tapın özünüzdə. Qeyrətiniz olsun da. Heç olmasa qohum əqrabanız, evdəki ailə üzvləriniz, evlatlarınız, o evlatlarınız utanır, yerə girir o evlatlarınız. Bu əhalinin üzünə çıxa bilmirik. O cür rüsvayçı səhnəni görən sənin oğlun, qızın, gəlinin, nəvən nə cür çıxsın səhər bu əhalinin üzünə? Nə ölümdə? Gərək nənənizdən çıxanda elə nənəniz sizi dədənizin deməsinə görə, nənənizin deməsinə görə adınızı dədənizin plankəsi yazdırıb deputat eləmişdi. Bərabərizminiz, xidmətiniz yoxdur. Niyə bu ölkəni qana qərq eləyirsiniz? Halınız olsun, abırınız olsun, xidmətiniz olsun. Bu cəmaat sizi buru öldürər. Həqiqətən buru öldürər. Görürsünüz, cəmaat, bax gözünüzün qabağında da internetdə paylaşıblar. Mən də paylaşdım. Mən də paylaşdım ki, ibrət götürün. Abırınız olsun. Keçən dəfə də Salyanda baş verən hadisəyə münasibət bildirmişdim. Haqqım çatırır. Haqqım çatırır, eymən mənim buna. Mənim buna haqqım çatırır. Orada iki veteran döyüşçülər üz-üzə dayanmışdı keçən dəfə. İki veteran Qarabağ döyüşçü qrupları üz-üzə dayanmışdı. Haqqım çatırır. Keçmiş bir döyüşçü kimi, böyük əksəriyyətinin komandiri kimi haqqım çatırırdı ki, münasibət bildirəm. Kişisiniz, adamsınız, gedib bu milləti qana qərq eləməyin, qana salmayın, abırınız, ismətiniz olsun, hayanız olsun. Bir oturun, bir o anışın zad nissəsində qalan papanızı təsəbbür eləyin. İmkan verin, gedib, qoyun görək biz nə təl qayıdıb gedirik elimizə, oğumuza. Köpək uşağı, niyə vadar eləyirsiniz bu cəmaat? Həqiqətən də hərəsi əlinə bir lapatka sapı alsın, soxsun onu sizin dalınıza. Abiriniz yoxdur. Qocalıq, məndən 5 metər nə sifətə düşmüşsünüz? Oturun xarabanızda də. O Allah qırmış qılçalarınızı qatlayın, oturun divanda. Allaha şükür, həmişə demişəm, yenə deyirəm. Allah daha bol eləsin. Abalan varınız, dövlətiniz, sərvətiniz, daşınmaz əmlaklarınız, İstirahət evləriniz, hər şeyiniz var da, köpək uşağı, doymursunuz, bir namus köpək uşağı. Siz havaq insan olaysınız. Niyə gedib cəmaatı oturduğu yerə zibilinizə salırsınız? O boyda əhalinin içində qanan ahsaqqal da var. Qanmayan beyni qan cavanlar da var. Gördün, əllə daş götürüb, varını yoxunu söyə-söyə dağdır dey səni, səni cırır dey, cırırdır. Tüpürüm sənin ləyaqətinə ki, sən Azərbaycan Milli Məclisinin vəkili özünü o sifətə qoyursunuz. Siz özünüzə ləkə gətirmişsiniz. Siz Azərbaycan xalqına və onun
xalqı xalq kimi idarə edilməsi üçün qanunlar qəbul etməli olan Milli Məclis adlı orqanını rüsva edirsiniz siz. Ya, bunun qismətiniz yoxdur, ə? Sizi nə deyirdi o sizin o analarınız? Nə deyirdi o? Kimdir bu devlətdə sizə dirənən ki, yox, hökmən geri çəkilməyin, deputat olun. Heç kim sizə bunu dirənmir. Sadəcə olaraq hislətiniz elədir. Qarnınız doysa da gözünüz doymur. İt kimi qorxursunuz ki, səhər deputat olmasaq kişiyə çıxa bilməyəcək. O deputat ulduzunun hesabına, bayrağın hesabına çıxır köşkürə, bizə cəmaat dəyib toxunmur. Buyur, buyur, ver məni məhkəməyə. Milli Məclisin millət vəkil olmuşsan özlə, mən onda cavan uşağıdım, sən orada millət vəkili oturanda. Qanunu bilərsən, ver məhkəməyə, gəlim orada, yapışım sənin qayaxanından, səni o çöllərə salanın qayaxasından nələr deyəcəm? Onun məhkəmə zalından, o kletkadan bütün dünya eşidəcək. Hələ isbatlı deyirəm, tamaşaçı var, uşaq var, böyük var, istəmirəm, hövsələmi basıram ki, sakit olun, səhətimə də zərər olmasın. Əbrəniz, ismətiniz, kişiliyiniz olsun, ləyəqətiniz olsun, xəstə adamlarıq, dərman hesabına güclə yaşayırıq. Qeyrətiniz, namusunuz olsun. Qeyrətsiz uşaq qeyrətsiz. Cəmaatı niyə? Cəmaatın balaları niyə? Xətiyə salarsınız oturduğu yerdə. Olmaz ki, deyəsin ki, daybəsli olmuruq. Miş ildə bu boyda dünyalar gəzdim, işlədim, rəhbərlik elədim, dolandım, gəzdim, mən siz sifətdə simasız insanlar görmədim. Pıl lənətə gəlsin sizə o xüsləti örgədənləri. Lənətə gəlsin o xüsləti sizə örgədənləri. Kişidə bir şərəf olar, ləyəqət olar. Mən yenə andışıram, burdan Ağdam cəmaatı sizə deyirəm. Bax, Ağdamın az qala 60% əhalisi artıq Allaha şükür də qayıdıb yerləşib Ağdama. Amma mən vaxtı ilə Bakıdakı ev eşimi satıb, aparıb Xındırıstanda maya qoyandakı cəmaat məni görsün, qayıtsın. Orada 5-10 dənə kişi qalmışdı barmağına saylası. Yox idi eşim, indi maşallah tikilib, qurulub, əhalinin böyük əksəriyyəti qayıdıb. Mənim zatıma kökümə lənət. Əgər mən özümün doğulub buya başa çatdığım, yolunda Şamın müsibətini çəkdiyim, zülmünü, zillətini çəkdiyim o Ağdama geçsəm, mənə artıq demirəm, 5-cə nəfər bugün Fəzail Ağmalını Salyanda qarşıladığı kimi qarşılasa, mən binamus olaram Bakıya qayıtsam. Binamus olaram Bakıya qayıtsam. Mən özümü başçıb o Sultanbud təpəsinin başında güllə ilə atıb öldürərəm ki, ay cəmaat, mən öldüm, getdim, hesablayın görək, mənə mi düz elədilər, yoxsa mən mi düz elədim? Mən onu özümə sığışdırıb yaşaya bilmərəm, yəni olmaz sizə. Nə olur sizə? Sizə gələ deyirəm, nənənizdən deputat çıxmışdınız, o dağda daşda unitaz tanımayıb, unitaz görməyib, ətəyinə yapışıb, kolluğa qaçdınız, gicikkanına qaq elədiniz, ananız, nənəniz sizi deputat doğub, bəs döyüb. Ahanız, abırınız olsun da, görmürsünüz, körsünüz siz. Biri İngiltərədən çığırır, biri Almanyadan çığırır, biri nə bilim, başına dönüm, dünyanın hansı bucağından çığırır ki, qalxın ağa ayın 9-unda, ayın 10-unda, döyün tökün onları, qas bir dənizinə. Dəyüz, şəhər dəyüz, bu şəraiti siz yaradırsınız. Onlara heylə döməyə bu şəraiti, bax, məhz sizin kimlər yaradır. Niyə dağdırsınız bu ölkəni? Niyə bir an qoysunuz bir namuslar? O, aranın yuvasına çöp uzadıb, bu urusun, farsın, pirəngin, ingilisin külüb üstümüzə hürdürdüyü erməni,
ayağa kalkanda siz kaldırdınız. Kaçtınız hamınız, girdiniz, nenenizden çıktınız deşiye bir namus uğraştır. İndi diliniz çıkıp bir namus bir gayretler. Abes de öldü. Abes de öl, 20 yıl oturmuşsunuz orada. 20 yıl ay bir namustay senin iş keyfiyetin ölüp yedip yoktu. Gidip kalkıp poka salma. Acamat beni üzüne hesap edin. Ben ha deyirəm ki, ədəbdən kənara fayda işlətməyim, amma görürəm bunların öz dilində, özlərində deməyənə qədər bunlara çatmır. Əkşisiniz, adamsınız. Siz cəhənnəm. Siz canınız cəhənnəmə. Orada o bir heylə talpanın içində aqsaqqal da mayorlar idi, polis mayorlar idi. Baxıram, mən əsəbləşdim, tam baxa bilmədim. Bəlkə də baxsam tanıyardım ki, kimlərdir, yaşlı adamlardır. Onları niyə zibilə sarırsınız? Sən qanmırsan ki, sənin o təpənə orada bir daş vurub zat kimi paralasalar. Zat kimi. Yaşı, qarpız kimi. Yaşı, qarpız kimi. Paralasalar, o polis mayoru da oturduğu yerdə qana düşəcəkdi. Neynəsin? İhtizaza gəlmiş Talpa, iki nəfər də polis nəfəri. Yazıqlar, sağ olsunlar yenə elə cəmaatın içindəki o ağsaqqalları da, həmən polis nəfərlərin də, sağ olsunlar ki, cəmaatın qabağını aldılar ki, yox, belə olmaz, belə eləməyin. Belə lazım deyil. Amma sizə heylə eləməyənə qədər, siz yenə də qanmaz səmişsiniz, azrəyirsiniz, əylə pulunuz var deyə, küçədəki kimin qızı xoşunuza gəlsə tutub aparıb, üzr istəyirəm. Qələt edib yedi arxa dönənizlə, sonra da yandırıb, aparı turlayasınız xalqın balasının, meydin gözünün qabağında yandıraysınız. Sizin Allahınız yoxdur, Allahınızı yerə tökürsün. Yoxdur, Allah yoxdur. Allah olsaydı mənim bu zülmümü görərdi. Bəli, acama, siz nə bilirsiniz mənlə zülüm deyə? Dinirəm, olmur. Dinmirəm, olmur. Xəstə adamam, evdən bayra çıxa bilmirəm. Bu binamusları tutub yaxasından lambası ilə özünə tüpürmək imkanlarım yoxdur mənim. Olaydı köhnə bədə, ay binamus, səni o salyandan düyməni basıb, vertolyota mindirib gətirərdim Qarabağa, o ön xəttəki təmizlə bu minanı. Olaydı o bədələr, olaydı o bədələr, ay fələk, ay fələk. Ay fələk, gör mən nə günə qaldımsa, mən sözümü ekrandan deyirəm, o boyda ləşkərin qabağına, o boyda tankın topun qabağına eqaisli olmasın, bir makar tapançası ilə çıxan Cəmal Əhmədov gör nə günə qalıbsa, Fərariyə, dünənin Fərarisinə, saxta karlığına, saxta diplomlusuna, saxta əlil vəsiqəlisinə, saxta nə bilim, yolla seçilmiş mandatlısına sözünü ekrandan deyir. Gör nə günə qoydum mən özüm. Pür sizə. Ay cəmaat, mənə qulaq asmayın, paylaşım eləyin də. Mən bunu, o bəzi ekranların sözü olmasın. Düzdür, ürəyimi sakitləşdirmək üçün deyirəm. Bunu ki, boşaldım ürəyimi, sakitləşim biraz. Sizə nə olub? Sizə nə olub? Siz də mənim kimi qocalmamısınız? Bir düyməni basmaq Allah ölümüdür. Tutacaqlar ki, sizi həbs edəcəklər ki, niyə o kişinin danışığını paylaşmışsan? Onu sizə eləyənin sən öl, gedib, dədəsini qəbirdən çıxardıb, istadıb, dəyərəm ki, təzəndən qoy qəbirə. Bu boyda bir namusluq olar. Bu boyda bir şərəflik olar. İnsan da özü özünə hörmət qoymazmı? Hə, cəhənnəmə qoyun özünə hörmət, yora qoy. O milli məclisə hörmət qoyun. Oranın adına hörmət qoyun. Səhər o Əfruz bacı deyil, səni o yeşikdən hansı sifətlə dartıb çıxarda bilərlər bundan sonra. Hə, get, geri götür o namizətliyini ayırdı. Bir sənə demirəm, sən və sən yaşda olan,
o çoxillik bitkilərə deyirəm. Bəli, məhz çoxillik bitki. Çoxillik bitki kimi otudunuz. Düz 32 ildir o Milli Məclisdə. Düz 32 ildir ki, 32 Abbasılıq iş görmədiniz. Barmaq barmağa vurmadınız. Anuşla Hayqanuşla 32 ildir ki, nəslinizin cəd babanızın papağın dürtüb paçasının arasına eləyib molpet, eləyib pampers. Bu sözümə görə verəsiniz məhkəməyə. Dərsiniz bizi təqir edib, burada az təqir elədim. Burada hələ eşidən qızdan gəlindən, oğuldan uşaqdan aybım gəlir. Onsuz da qarının ki, Qurandan keçib. Onsuz da ərəbin dəvəsi ölüb. Ərəbin dəvəsi öldü 88-ci ildə. Çıxdım o meydana, çıxdım o viran qoydudunuz Ağdamda, bax o acığımdan, qəzəbimdən. Nəinki tribunada o Leylin Görbəgörün heykəli ilə bərabər səbəyədə dandım. Hətta tribunanın o məhəccərinə çıxdım, Leylinlə də yuxarı qalqdım ki, ay cəmaat, dayanın, bu bir oyundur. Yurdumuzu viran qoyacaqlar bu bir oyundur. Yalan deyirəm, mən Ağdam cəmaatı. Yalan deyirəm, o gün bugün düşdünüz oyuna. İndi də hansına baxırsan 70 yaş, 80 yaş, 85 yaş. Xalq məni sevir. Bəx, bundan qabaq da birinə baxmışdım, elə qəzəbim onda coşmuşdu. Bilirdim ki, bir xəta törədəcəm. Ha düşdüm aşağı, yuxarı, nə bilim, o birbaşa kranın suyunu açdım, soyuq suyla. Yundum, elədim ki, əsəbim sakitləşsin. Gəldim, dərman qəbul elədim ki, sakitləşim. Bu, təzəcə açmışdım, indi də fəzayın. Hadınınkini də paylaşmışdılar uşaqlar. Hadınınkini də paylaşmışdılar ki, telefon danışıq eləyir. Yəqin qulağı astınız. Nədir o? Nə Allah ölümüdür? Nə Allah? Allah ya sizə bir ölüm versin. Ya mənə bir ölüm versin. Mən sizin bu rüsvayçılıqlarınız olan məkanda artıq yaşaya bilmirəm. Bezmişəm. Bezmişəm. Siz nə insan sözü eşidirsiniz, nə axsaqqal məsləhət eşidirsiniz, nə bilim cəmaatı nəzərə alırsınız, nə ailənizi, uşağınızı nəzərə alırsınız. Siz hər şeyi, daha artıq o qırmızı xətt deyilənə də basıb adlanmışsınız o tərəfə. Mən nə haydiyam? Siz nə haydasınız? Havaq insan olasınız. Və yaxud da götürüb biri İqbal Azadənin telefon danışıqlarını paylaşıb. Həbib müntəzirdi, nə bilim, nə gəzirdi. Yazmışam ki, abala, burada bir təəccüblü şey yoxdur. Kişidir də indi bir qadınla söhbət edir, burada nə var ki? Götürüb ağzına gələni, səhv salır, elə bilir, mən də kimlərdənəmsə, gedib ya İqbaldan, ya nə bilim, kimdir onun rəqibi, qarşı tərəfi, ya Rauhdan, ya kimdənsə 5 maat, 3 maat dilənib onları təbliğ eləyəmə. Mən deyilə kimi görmüşsünüz ki, mən seçki vaxtı kimisə təbliğ eləyəm. Ay, bir namus, bir şərəflər. Əş, mən Yusuf Ağayev kimi mənim döyüş yoldaşım, bəli. Sözün əsr mənasında döyüş yoldaşıb. Mənlə böyük-böyük səngərdə olub, ey o. İstəyir arxada proktor kimi, istəyir öndə döyüşçü kimi. Mən də istəyir arxada polis rəisi kimi, istəyir öndə döyüşçü kimi. Çıxsın Ağdamda, yerli batalyonun bir cəcəyi desin ki, mən Ağdam ərazisində filan pozisiyada döyüşmüşəm Cəmal Əhmədov, sən orada olmamışsan. Yoxsa demirəm deyin, əyiniz yeri alır, hə? Neçəqizə gəlib gecə kabinetdən dartıb çatmışam ki, durun köməkləyin, mənim uşaqlarım o dağın kəlləsində soyuqdan ölür, qırılır. Neçəqizin? Və yaxud da başqa, neçəqiz rəhvurmuşsunuz, Cəmal müəllim dağdan düş gəl, burada tabelimizdə olanlar bizi eşitmir, bizi Əbdürrahman meybəsinə almır, bimpeyni çöyürüb üstümüzə bizi qırır. Aparırlar Bakıya bimpeyni, qoyma. Nə qədər olma, indi mən bura çıxmamışam, mən özümü tanıdım. Mən bura çıxmışam ki, ay qocalar, abırınız ismətiniz olsun. Çoxillik bitki kimi bitməyin orada.
Eləyin orada. Çıx gedirsiniz o cəmaatın işinə, cəmaat da qəzəblərini köylənir, sizi kükürüyüb daşqalaq eləyir. Allah ölüm versin o cür deputat olmağa. O cür deputat olmaqdansa, üzü sulu ölüb qutarmaq milyon dəfə yaxşıdır. Milyon dəfə özünü, ailəsinin, millətinin, xalqının, devlətinin qədrini bilən insan öz devlətini, millətini, xalqını, o cür milli məclisini bilə-bilə bu cür rüsvayçılığa düşar eləməz. Yalan deyirəmsə bir cəcəyiniz yazın oraki ağsaqqal. Sən qalxoz oğlu qalxozsan, qandığın qrafa yoxdur, yalan deyirsən, onlarla qərəzli sən deyin, elə deyirsən. Və yaxud da telefonum həmişəki telefondur. 055-733-42-02. Buyurun, istəyir WhatsApp-la, istəyir telefonla. Zəng eləyin, mənə deyin və yaxud da yazın ora görüm. Kimdir, hansı ağılsız risk eləyin mənə elə bir söz yaza biləcək. Mən axı demişdim ki, sizə, seçki qutarsın. Allahın köməkliyinə, Allahın rəhmi gəlsin, yazığı gəlsin bu ölkəyə, bu məmləkətə, bu insanlara. Ayın 9-un, 10-un, 11-in sağ-salamat yola bir əsakçiliyinə. Əfruz xanım da oradan son bəyanatını versin. Sakitləşsin hər şey. Mən Vezuvi vulkanı kimi püskürəcəm. Yazmışdım da orada. Dünən idi, sırağa günüdür. Amma bugün mənə elə vəziyyətə çatdırdınız ki, mən özümdən nasıl olmayaraq Vezuvi vulkanım kimi püskürdüm. Mənim hər belə stresə düşməyim, mənim ömrümü kəsir. Ya ömrünü Allah kəssin. Ay ömrünü Allah kəssin. Həmən kişi ömrü yaşadım, mərd ömrü yaşadım, mərd ömrü. Təmannasız ömür. Təmannasız ömür yaşadım kişi kimi. Tamahsız yaşadım, sizlər kimi yaşamadım. Sizlərin heylə tamahlı, təmannalı, minsifətli yaşayışınıza baxıb, əsəbləşə-əsəbləşə, hissənə-hissənə axırda özümü şikast elədim. Ha, bir namus, bir şərəf, köpəy uşağı. Əbəs deyil. Axalqın ballaların gedib, niyə poxa salışdınız oturduqları yerdə? Əsən onu oradan bir uşaq tutulsa, o hərəkətə görə, bax, bugünkü hərəkətlərə görə. Həzrət Abbas haqqı, indi sözün əsr mənasında nəslinizi kəsəcək bu millət yer üzündən. Ə gedib cəmaatı zibilə salmayın. Ə gedib cəmaatı poxunuza salmayın. Poxunuzu qız, təşkil önünüzü görünə, oturun xarabanızla bəsdir. Yenə deyirəm, halalınız olsun. Halalınız olsun. Mən o insanlardan deyiləm ki, dəyəm, siz yediniz, mənə ac qaldı. Mənə Allah qismət eləyib bir istəkən çay, bir də 53 ildir bu bir siqareti, onu da alıram da, hökumətin verdiyi o, hamıya verdiyi türkün sözü. Pensiya mənə də verir, çatır o mənə bəs eləyir, otururam evdə, bütün sıqanım. Sizin tayınız deyirəm, Allah bol eləsin. Həmişə obyektləriniz var, vermişsiniz kirayələrdə, arendalarda işlədir. Obyektləriniz var ki, sayın hesabını itirmişsiniz, xüsusi makleri oturtmuşsunuz ki, hər ay pulunuzu yıxsın, oradan da özünün faiz bayın götürsün, gətsin, versin sizə. Bəs deyil, əyağı çarıq görməmişdi, çoxunuzun dədəniz əyağı çarıq görməmişdi. And olsun məni yaradan Allahın dərcahına ki, çoxunuzun yeddarxa dönənizin dosyasını açıqlarlar qabağıma. Dədələriniz o, İkinci Dünya Müharibəsi zamanı göndən tikilmiş çarıq tapmırdı, rezindən tikilmiş çarıq yeyinirdi yayın günü. Qudurmuşsunuz indi, qudurdunuz indi. Niyə zibilə salırsınız bu milləti? Yazıq deyil bu millət. Sizə Allah-u Teala yazıq günə salsın.
Ay sizə Allah yazıq günah salsın. Ay yenə deyirəmək, sizlər belə eləməsəniz, bu cür mənfurluq eləməsəniz, heç o xaricdən danışan cavanlı, axsaqqallı insanlar da o cür çağırış eləməzlər ki, ay cəmaat, ayın 9-unda, 10-unda qalxın ayağa, süpürək bunları tökək qasb edəniz. Ə, niyə bu ölkəni qana qarı gəlirsiniz? Ay, bir namuslar. Ay, bir namuslar. Siz bilmirsiniz ki, bu ölkədə bir kaotik vəziyyət yaransa, ölkənin ictimai deyətdə sabitliyinə, təhlükəsizliyinə nəzarət, kontrol itirilsə, oradan erməni, cənubdan fars, türkü sözü, dalımıza da orusu boyda sadbal deriyib. Siz körsünüz, bir namus şahı, bir namus. Görmüşsünüz bunu. Niyə şərait yaradırsınız ki, ölkə ilə vəziyyətə geçsiz çıxsın? Bir surət bəhanəsi yaradıldı o bədə. Bəs eləmədi. Bəli, bəhanəsi. Məhz bəhanə yaradıldı, ayrı bir şey yox. Şərəfsiz bir namuslar. Kimi allada bilsəniz də, mənə çətin alladarsınız. Çünki sizin kimisinin 500-ünü cərgiyə düzüb saatlarla dəstərəm o mənfur gözünüzün içinə. Çəkilin, oturun xarabanızda, gedin başqaları kimi işinizlə, gücünüzlə, büyündən də sonra nəvə nəticələrinizlə məşğul olun, yığmışsınız, nəvənizə də bəsdir, nəticələrinizə də bəsdir, qaryanızə də bəsdir, o arvadınızda xəlbət saxladığınız valiyanıza da bəsdir. Bəs eləyəcək. Arxayın olun, gedin. Gedin, oturun evimizdə, imkan verin. Neçənci dəfədir mən sizə deyirəm. Bu cavan, enerjili, Milli Məclisdə fəaliyyətdə olan 16-17 komissiyada iş apara bilən hər hansı birində o komissiyanın savadı çatan, təcrübəsi olan, biliyi olan, vicdanı, namusu, qeyrəti olan, tamahı olmayan insanlar geçsin, otursun. Köpəoğlu Ağuraş, dəyyus, mən ha ölü oldum, Ağdamla 500 dənə imza keçirdə bilmədim, mən namizətli yala bilmədim, ay mənfur alacaq, ay bir namus. O 500 imzanı mən heç 3 dəqiqə çəkməzdə ağdanla topladardım. Görürsən, mən hələ ömrümdə, hətta mən 1990-cı illərdə o ay Hazarat qalxın dəndə sel kimi qalxırdı ya ağdanda cəmaat. Qorxunuzdan qaçıb nənənizdən çıxdınız yerə dedirdiniz. Yalandan gəlib deyirdiniz ki, Cəmal Əhmədov göstəriş verdi, biz Komünist Partiyası büro üzvlərini qərbətdə tutdular, doldurdular mal toğlasına. Oğraş mal toğlasında oturmuşdunuz, yalansa gözünüzdən gəlsin. Bax, onda da belə oldu, birin salayanda olan kimi. O əhalisi tapdalıyırdı, qurbağa balası kimi əlinin altında tapdalıyırdı. Mən qarşısını aldım ki, cəmaat, eləməyək, eləməyək, özümüzündür. Keçin kabinetə, oturtdum sizi kabinetdə, gözünüzdən gəlsin. Çayınız, mürəbbəniz, dəmdəsqanınız, ləyəqindən da sakitləşdirdim cəmaatı. Çıxdım o meydanakı cəmaat, xayiş edəm, koridor yaradın, qayıtsınlar Ağdama, büro başlasın, büro cilası orada olsun. Gürtdünüz, sonra gözləndiniz, mənə nə şər yazmadınız, nə bəhtan yazmadınız, siz nə cür mənfur insanlarsınız, siz insan deyəndə, mən özüm özümdən iyrənirəm. Məhz sizin kimlərə insan deyəndə mən özüm özümdən iyrənirəm və bu həyatda yaşamağa zərrə qədər həvəsim qalmır. Məni bu həyata bağlayan demək olar ki, heç bir şey qalmır. Mənim kimi həyat sevər insanı, sözün əsl mənasında vətənpərvər insanı, vətən sevən insanı, Azərbaycançını, əgər sizin o mənfur hərəkətləriniz bu günə qoyursa, mən təsəvvür eləyirəm bu yazıq insanları nə günə qoyur onda, mən bunu təsəvvür eləyirəm. Təsəvvür eləyirəm bunu.
Oturun yerinizde. Heç mən təkrar edirəm. 90-cı illərdən o kəsə-kəs vaxtlandı. Mənim deputat olmağım yarım istəkən su içmək kimi bir şeydir. Onda mən namizədli verdim, gördünüz. Və yaxud ondan sonraki illərdə gördünüz. Yox, mən dedim ki, mənim torpağım düşmən taftar altındadır. Geri çəkilməyə yolum yoxdur. Mən torpağımı qoruyum. Ailəmi, uşağımı, sizinkini, hamımızınkini qoruyaq. Mənim başım ona qarışdı. Sizlər kimi eləmədi. Sizlər kimi eləsəydim çoxunuz kimi. İndi mən general polkovnik olmasaydım, mənim zatı köküm ələnə. Sizlər kimi period eləyib, cəmaatın balaların orada nizaşdı, nizaşdı sözün əsl mənasında. Qırdırmış olsaydım, indi mənim çiyinlərim o pagonun ağırlığının altında dözmürdü. Pulum varım, devletim nə qədərdir? Həçəndi, o pul da var da, devlət də, sizin nəsliniz ağırlıq da mənim halallığımla bu əllərindən gəlib keçib, mən onu çox görmüşəm. İndi də fərqi yoxdur mənə, istəyir 5 manatım olsun, istəyir 5 milyon manatım. Bu cür mənfurluq içində yaşamağa məcbur qalan adam üçün fərq eləməz, istəyir 5 manatı olsun, istəyir 5 milyard manatı. Ona görə ki, siz bu cəmiyyəti o Qalib Rəhimovun sözü olmasın, bataqlığa çevirmişsiniz, bəli, məhz siz, sizin əlinizlə, sizin dilinizlə, sizin hərəkətlərinizlə çevrilib bu cəmiyyət bataqlığa. Birinizin əliniz ingilisin ətəyində, birinizinki farsın, birinizinki rusun, birinizinki frəngin, hətta çoxunuzunki erməninin. Binamız köpəyi uşağı, qoyun qaydaq gedək yurdumuza, yuvamıza da. Paylaşım edirsiniz macama. Siz yeniyin görün, bəlkə, nə bilim, səhv nəsə demişəm, bəlkə irad bildirənlər var, görüm. Ülfət Kərimov yazır ki, ahsaqqal, maraqlısı budur ki, bu deputatlar yenidən seçiləcəkdilərsə, niyə özlərini buraxdılar? Da dalını oxumadı. Ülfət, qardaş, o özün buraxıb yenidən gələnə, mən 5 gün bundan əvvəl canlı efirdə idim. Dedim, göstərin, görüm, yararsızdınız. Özünüz təsdiq elədiniz ki, yararsızıq. Söz verdiniz 100%. Bir Arif Rəhimzadədən başqa. Bir Arif Rəhimzadə səs vermədi ki, xeyr, mən niyə özümü buraxmalıyam, mən yararlıyam. Bir o kişidən başqa heç kim cürət edib bir söz demədi, əl qaldırdı ki, bəli, yararsızdır. İndi deyin görün, bu 2 ay keçmədi üstündən. Harda getdiniz, özünüzü yararlı qayıtdınız, gəldiniz. O yararı qayıtdırmanız haqqında bir arayışınız varmı? Üstünüzə gələn olanda 1258 yerdən arayışlar istəyirsiniz ki, get bunları yığ gətir. İndi də cəmaat sizdən arayış istəyir. Harada özünüzü yararı qayıtdırdınız ki, gəlmişsiniz. Dokumentinizi göstərin cəmaata. Ülfət Kərimov, sənin yazdığına cavab verdim valla. Qalib Rəhimov nəsə yazıb. Allah haqqı bilirəm ki, o pis yazmaz. Onu da tanıyıram, da şəxsən tanıyıram. Əsəbimdən oxuya bilmədim Qalib. And olsun bizi yaradan Allaha, oxuya bilmədim əsəbimdən. A kişi, dözmək olmur, ay sizə qurban olun. Dözmək olmur, ya bu cür rəzalətə dözmək olmur. Bütün bu hərəkətlər bu dövlətin adına deyil, Azərbaycan dövlətinin adına deyil. Seçki marafonu dərcəklər ki, belə olur. Yalan deyirsiniz. Yalan deyirsiniz. Hansı sivil ölkədə bir insan
30 il oturur o kürsüdəki, yox, mən 30 illik deputatam, indi dolmasıram 35 illik deputat. Hansı ölkədə görürük və bu? Valla mən 70 il gəzib dolanmışam bu dünyanı, belə şey görməmişəm. Oxuya bilmədim qalib, inanmıram ki, sən sual verəsən, sual yazılsan. Xahiş eləm, paylaşım eləyək. Paylaşım eləyək. Nə qədəri çox eşitsə, bir o qədər yaşıdır. Sizə zarafat gəlməsin, ey bu hallar, ay mən eşidənlər, ay cəmaq. Siz elə bilirsiniz ki, vallahi heç bir şey olmaz. Olan olanda bir göz qırpımının içində olur, siz görməmişsiniz. Bəli, haqqım var deməyə siz görməmişsiniz. Mən hərdən cəmaatın kefini aşmaq üçün deyirəm ki, mən qalxoz adamam, mən beysavad adamam, biləcərdən də o tərəfi tanımıram. Bəzi adamlar da elə bilir ki, elə doğrudan eylədi. Siz harada görmüşsünüz. Amma bu, bugün bu qərbin o nöyt hesabına, qan çanağına döndərdiyi bütün o şərqin, o bütün o qan qurşağı qalxan ölkələrində işləyib, görüb, götürüb gəlmiş bir adamdır, mi qardaş? Mən belə əsəbi vəziyyətdə döyüldüm, axı, məni bu rəzalətlərə əsəbləşə bu günə düşdüm mən. İnsan özünün qiymətini bilər. İnsan devlətinə hörmət eləyər, millətinə hörmət eləyər, xalqına hörmət qoyar. Xalqının adını uca tutar, internet şəbəkədə, sosial şəbəkədə. Bu gün Salyanda baş verənlərə, nə bilim, Hadı müəllimin o danışıqlarına, və yaxud İlban müəllimin haqqında qoyulmuş o qızından söhbətinə, hərçəndi mən ona heç pis də baxmadım və düzgün də yazdım ki, neyin üçüdür də bir qadına bir xoş söz deyib. Burada nə var ki? Arvadını yaxşı saxla deməsin. Kişi olan PR-ı üçün qadından istifadə eləməz. Adam kişi olaraq, kişisinizə. Ya kişi hər cür qələt eləyər. Amma onu o payanlı lampeyla diri-diri belə yandırarlar, o qadını ələ verməz. Ay, kişisiniz, sifətiniz, simanız olsun. Əytirməyin də, bu da sizin payınız. Bu da tərəflərin hamısını mən pay çəkəndə heç kim o payını artıq əski eləmərəm. Ədalətlə pay çəkirəm. İmam üçün də ağlayıram, Yezid üçün də ağlayıram. Yeri gəlmişkən İmamı da, Yezidi də. Hər ikisi Allahın yaratdığı bəndə idi. Gəlmişdi yer üzünə. Allah göndərmişdi, gedin, o yer üzünü verdim sizə. Torpaqdan yaratdım, kim olursunuz olun, torpağa da qaydasınız. Tanrının yer üzündə yaratdığı bütün canlılar torpaqdan yaranıb, torpağa da qaydır. Oturun, dərin düşünün. Abir İsmət, hali, bu cəmaatı qana salmayın. Yenə də deyirəm, olanda bir göz qırpımında olur. Bax, bugün Salyandakı hadisəni peşəkar bir başı şəhmiş adam kimi gördüm ki, azcə bircə saniyədə o polis əməkdaşları, bir də orada bir-iki axsaqqal insanlar vardı. Onlar ikicə saniyə ləngisaydı, orada Salyanda qan töküləcəkdi. Mən bunu açıq gördüm deyə belə narahat oldum. Və bunlar belə eləyirlər de, ayın 9-una, 10-una narahat olur. Mən həmişə elə kütləvi bir hal olanda narahatçılıq çeşidirəm ki, ilahi yazıqdır bu millət, yazıqdır bu insanlar, yazıqdır bunların balaları, cavanlar, adamlardırlar. Gedib ələyə qalqda qalıb ölməsinlər, bir-birini vurub öldürməsinlər. Bizə düşman baxır, dörd bir tərəfi düşmən olan bir məkandayım. Dost tərəfimiz yoxdur. Üzdə bizə dost dediklərinə baxmayın, arxada bizlə dost deyirlər, onlar bizim nöytümüzlə dostdurlar. Onlar bizim nöytümüzlə dostdurlar, ayrı şeyimizlə yox. Allah elə eləsin ki, bunlara ağıl versin.
qaysınlar olsunlar xarabalarında, bəli, lap belə düz deyirəm, xarabalarındakı, arvad, bəlkə elə o, başı xarab olmuş Cəmal Əhmədov düz deyir, elə qayıdım oturum qəşək bu villamızda, ömrümüzü son günləridir, sakişliklə vuraq başa, açıqıb elə elan verib evinizə geçsəniz, bu cəmat bəlkə də o keçmiş törətdiklərinizi unudar, bağışlayar. Mən şəxsən unuduram, dəfələrlə demişəm, mən unuduram. Nə qələt edib kim? 7 arxa dönəni ilə. Hansı qələt edib, şər deyibsə, böhtan deyibsə, məni illərlə, dalbadal 4 dəfələrlə zindan ömrünə sürməyə vadar məhkum eləyibsə, mən onları unuduram. Unuduram. Kişi olun. Kişiliyiniz olsun, qeyrətiniz, namusunuz olsun. Çəkilin xarabanızda oturun. Bəsdir 32 ildir ki, o Birama Milli Məclisindəki o köşüləri tutduğunuz, oturduğunuz orada 32 santimetrsiz Qarabağa doğru bu cəmaatı qaytara bilmədiniz. 32 santimetr qaytara bilmədiniz. Mənim bundan artıq əlimdən bir şey gəlmir, ay cəmaat, ay iqtidar, ay hökumət, ay bu ölkənin sahibi. Mən bundan artıq bir şey eləyə bilmərəm, pis də demədim, düz deyirəm. Düz deyirəm, bu ölkə həmi sənindir, həmi bizimdir, həmi də hamımızındır. Ay müxalifət, mənim bundan artıq əlimdən bir şey gəlmir. Nə dedimsə, haqlı dedim, əsaslı dedim, düz dedim. Təmənnasız dedim. Mənə sizin heç biriniz dedilər, Əzrail, bala paylayır, dedi, balama dəyməsin, balası ilə işim yoxdur. Heç birinizdən heç bir umacağım yoxdur. Heç bir. Elə bir umacağım bircə şeydir. Yalnız budur. Bu millət Qarabağa qayıtsın. Umacağım budur, arzum budur, istəyim budur, əsaslıdır. Haqlıdır, bütün beynəlxalq konvensiyalarda mənim bu istəyimə sizin təbirinizcə desək, dəstək verib yazıb ki, bəli, o xalq ora qayıdıb, atıb gəldi əmlakına sahiblik etmək hüququna malikdir. Bir namus köpək uşağı, geri çəkilin, qayıdaq gedək əmlakımıza sahib çıxın, geri çəkilin. Dəfələrlə deyilib, sən öl sizi darmadağın dağıdacaqlar. İstəyirsiniz laf belə, ay uşaqlar, baxan qız gəlin varsa, sən Allah məni üzrə hesab edin. Sən öl bu gedişlə, sizi bəxtiniz kəsdi, adamı yıxardılar, arxasına salayan cəmaatı da hamısı aqrar sahədə işləyən insanlardır. Lapatqı ilə, nə bilim, nə ilə işləyən adamlardır, yabı ilə, lapatqı ilə işləyir. O üçün demirəm, amma sən o sapı basardılar adama arxa darvazasından. Eki kişi, sən kişi də deməyə adamın dili gəlmir, eki kişi gedib özün o sifət asalmaq. O birsilər, ibrət götürün, oturun, hərçəndə üzünüz yoxdur cəmaat işinə çıxmağa. Heç gedə də bilmişsiniz. Deyini genə derim də, 10 il bundan qabaq, Ağdamda dəli çəməni də vurdular başınızı zat kimi paraladılar. Nədir o zadın arası? Şey kimi. Qarpız kimi. Gen abarınız olmadı. Abarınız olsun. Vadar eləməyin. O itqanınızı bu millətin üstünə töhməyin. O itqanınızı bu millətin üstünə tövməyin. Cəmaat, mən hamıdan xaiş edin. Paylaşım edin. Bu paylaşmaqda mənim bir niyyətim var. Çatsın, çatmır bunlara. Eşitmirlər, bilmirlər, xəbərsiz olurlar. Çatsın, bu xalqı bu qana salmasınlar.
mən ona görə deyirəm paylaşın, yoxsa like qazananam mən bu, o mən onu ayrı vaxtda, ayrı yerdə, ayrı işdə qazanıram o like-ı. Adam belə çıxışla like qazanmıram. Like-ı qoyun güldürüm də axı, mənim adətimdir sizi belə dilxor vəziyyətdə qoyulub ayrılmaram sizlə. Həmi də özüm dilxor ayrılanda çox ağrıyıram. Qoyun bir keyfimiz açıq. Like-ı qocalmamışam. Elə bugün də qazandıram, amma ekranda yox. Oralarda, ayrı yerdə yavaş danışın, eşidən olmasın. Like-ı qazanan elə qazanır. Salamat qalın, Allah ömrünüz uzun eləsin. Allah bu karlara, körlara, qocalıb əldən düşüb, abır həyasını itirmişlərə ağıl versin. Çəkilsinlər geri. Mən bundan artıq bir söz deyə bilmərəm. Salamat qalın.